ilin noyabrından isə Birləşmiş Ştatlar rəsmi olaraq müqavilədən çıxmışdı. İndi də 19 ildən sonra rəsmi Moskva bundan imtina edir. Hərbi məlumatlarına əl çatanlığı təmin edən bu müqavilədən. Bəs Birləşmiş Ştatların ardınca Rusiyanın hərbi fəaliyyətlərini qapalı rejimə keçirtməsi Avropa üçün, Birləşmiş Ştatlar üçün nə deməkdir? Bundan sonraki gedişatda biz bu ölkənin xarici siyasətində necə bir dəyişiklik müşahidə edə bilərik? Suallarımızı siyasi analitik Turab Rızayevlə cavablandırmağa çalışacaq, bu sualların cavabını almağa çalışacaq. Turab bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Axşamınız xeyir, hər vaxtınız xeyir. Turab bəy, açıq səma müqaviləsi iştirakçı dövlətlərin ərazisindən silahsız müşahidə uçuşlarına icazə verirdi. Həm Birləşmiş Ştatlar üçün, həm də Rusiya üçün. Yəni, həm hər iki ölkənin bu müqavilədən çıxması artıq hərbi məqsədli uçuşların nəticəsini də, belə desək, sual altına atır. Bəs bundan sonra, yəni bu müqavilədə, bu proqramdan daha doğrusu çıxdıqdan sonra necə bir təhlükə mövzusu müzakirə oluna bilər? Birincisi, ümumiyyətlə, bu proqramdan çıxma dünya üçün heç də xoş olan bir hadisə deyil. Belə ki, ümumiyyətlə, bu müqavilədən çıxma qlobal süpergüc dövlətlərin, Amerika Birləşmiş Ştatları və Rusiyanın birliyinin hərbi arsenalını, silahlı qüvvələrini izləməsindən mane olur. Ona görə də düşünürəm ki, bu regionda və dünyada gərginliyi artıracaq. Çünki bu müqavilənin imzalanmasına 1992-ci ildən başlayıb və həmin dövrdə əsr məqsəd nə idi? Əsr məqsəd olur ki, tərəflər bir-birinin faktiki və gələcəkdə ola biləcək potensial hərbi qüvvələrinə, hərbi qüvvələrin geolokasiyasına nəzarət edə bilsinlər. Və bu müqavilədən Rusiyanın çıxması o deməkdir ki, Amerika Birləşmiş Ştatları artıq Rusiyanın hərbi qüvvələrini yerləşdirdiyi ərazilərə, onların relokasiyasına, həm qüvvələrin nə qədər olmasına və s. məsələlərə nəzarət edə bilməyəcək. Özünə çox mənfi haldır. Hətta Dövlət Departamenti bununla bağlı şəkildə bildirib ki, Rusiya Federasiyasının bu adımından sonra Amerika Birləşmiş Ştatları, xüsusən Litva, Latviya, Estoniya, Pribaltika ölkələri, Polşanın sərhədi və əsasən Gürcüstanda və Ukraynada Rusiya ordularının geolokasiyası, oraya yığdığı canlı qüvvələr, oraya yığdığı tərbi texnika, oraya yığdığı digər tərbi vasitələr haqqında Amerika Birləşmiş Ştatları ala bilməyəcək. Çünki həmin ərazi uçuş həyata keçirə bilməyəcək. Əlbəttə ki, bu da ona mane olub. Eyni vaxtda əlbəttə ki, Rusiyanın da uçuş həyata keçirməsində mane olacaq. Çünki bu müqavilə imzalananda 35 ölkə arasında imzalandı və bu 35 dövlət müddətçilik götürüb ki, onlar bir-birinə öz ərazisində açıq hava məkanı elan edirlər və digər ölkə onun ərazisindən yaxın uçaraq onun tərbi qüvvələrini faktiki və potensial geolokasiyasını öyrənə bilər. İndi isə Rusiyanın bu müqavilədən çıxması, xüsusən bu əslində Trump dövründə, yanvar ayında əsası qoyulmuşdu, indi isə tamamlanır. Rusiyanın bu müqavilədən çıxması artıq yeni bir dövrün başlanıcı deməkdir. Belə ki, ilk öncə bunlar orta və qısa mənzilli ballistik raketlərin yayılması müqaviləsində çıxmışdılar. Ki, bundan sonra artıq sürətli silahlanma demək olar ki, başlayıb. Çünki Amerika Birləşmiş Ştatları Polşaya və Şərqi Avropaya Patriot raketlərini yerləşdirir. Eyni vaxtda Rusiya, Kaliningrada və Qərb sərhədində Belarusda İskəndər raketlərini yerləşdirir. İndi isə bundan sonra ikinci adım olaraq artıq ölkələ birbirinə hava sahəsini bağlayırlar. Açıq səma direktivindən imtina edirlər və bunun nəticəsində tərəflər nəinki bir-birinin sərhədində orta rəqsa mənzilə raket yerləşdirəcəklər və hətta bundan sonra bir-birinin sərhədə yerləri ordunun qoşun növləri, texnikanın əsgərləri görməyəcəklər. Bu da ki, yəni ki, müsaadə edə qədər ki, məsələn, Ukrayna sərhədində bu da hərbi şey yoruldu, Belarus sərhədində bu da hərbi şey yoruldu, Pribaltika, Litva, Latviya, Estoniya sərhədində bu da hərbi şey yoruldu, Gürcüstan sərhədində qədər hərbi şey yoruldu, artıq bunu görə bilməyəcəklər. Və məsələn, bir ölkə qəfildən 50 min, 60 min, 80 min əsgər yığıb,
hansı ölkə qarşı qəfil əməliyyata başla biləcək. Və digər ölkələrin bunu izləmə imkanı olmuyor. Həmin ölkələr bunu izləyə bilməyəcəklər. Turab bu tamamilə çox negatif bir haldır. Yəni bölgə, region və dünya sülhünün dünya barəsində təhdid yaradacaq bir həmlədir. Ümid edək ki, yaxın gələcəkdə həm Amerika Birləşmiş Ştatları, həm Rusiya, həm də müqayilə edilən digər 33 ölkə bununla bağlı uyğun müqavilə aparırlar. Bununla bağlı müqaviləni bərpa edərlər. Həm açıq səma ilə bağlı olan direktivi yeniləyərlər. Orta və qısa mənzilli raketlərin gəlməsi ilə bağlı müqaviləyə əməl edəcək. Yəni qlobal səviyyədə və regional səviyyədə bir yeni bir münaqişə yaranması qarşısı alınsın və dünyanın artıq üçüncü dünya müharibəsinin keçişinin qarşısı alınsın. Əks halda bütün bunlar getdikcə artıq yaxınlaşmaya səbəb olacaq. Yəni sizcə Rusiyanın bu adım atmaq... Eşidirsinizmi? Sizcə Rusiyanın bu addım atmasının səbəbi Birləşmiş Ştatlara cavab idimi, yoxsa qeyd etdiyiniz kimi bu sərhəddə qoşunların artırılması istiqamətində addımlar gedir və artıq buna digər Avropa ölkələri nəzarət edə bilməyəcək bu müqavilədən çıxdığı üçün? Yəni hərbi ritorikada biz bir fərqlilik müşahidə edə bilərikmi Rusiyanın hərbi ritorikasında? Düşünürəm ki, burada siz sadaladığınız hər iki məsələnin əhəmiyyəti var. Birinci odur ki, artıq Rusiya düşünür ki, Amerika Birləşmiş Ştatlarının pulu çoxdur, mali vəsaitləri çoxdur, hərbi texnoloji inkişaf imkanları, texnoloji ilgiləri çoxdur və ondan istifadə edib silahlanır, həmin cür silahlanmanı həyata keçirir, yəni yeni növ raketləri, ortodoksa məzəqə keçirlər. Və Rusiyada nümayişkənlərinə şəkildə deyir ki, onda biz də bu müqavilədən çıxırıq, onda biz də öz İskəndərlərimizi Ermənistana, Belarusa, Kaliningrada yerləşdirəcəyik. Bu işin bu tərəfidir. Yəni, əslində, Rusiya həm də Amerika Birləşmiş Ştatları ilə bir paritet bərabərlik yaratmağa çalışır. Digər məsələ isə biz Ukrayna məsələsində gördük ki, Rusiyaya çox mali oldu. Çünki orada Rusiya hərbi müdaxilələr üçün deyilənə görə bir ordu yığılmışdı. 80 minə yaxın ordu hərbi əməliyyatlar keçirildi. Hərbi əməliyyat daha çox hərbi təlim idi, yəni məşq toplantısı idi, amma bundan sonra hərbi əməliyyat gözlənirdi və bunun daimi izlənilməsi, bütün dünya elan olması istəyirsən Rusiyanın qarşı çox geniş təzyiq yaratdı. Həm Avropada, həm Amerika Birləşmiş Ştatlarında onlar Ukrayna hökumətinə maliyyə yardım göstərdilər, silah yardım göstərdilər, diplomatik yardım göstərdilər və bu Rusiyanın arası daldı. Və düşünürəm ki, onlar həm də bununla bağlı ki, Rusiya artıq görünməz olmaq istəyir. Və Rusiya düşünür ki, onun hər addımı, ordusunun, texnikasının hər addımı izlənməzsə, o zaman buna istənilən vaxt sürpriz müharibələr həyata keçirmək rahat olar. Çünki Rusiya bilirsiniz, axırı dövrlərdə hibrid müharibə metodlarını alır. Xüsusilə Kırımın işğalında, Ukrayna şərqindəki əməliyyatlarda, məsələn Suriyada, Libiyada, Mərkəzi Afrika Respublikasında, Somalidə və daha bir neçə ölkədə Rusiya hibrid hərbi əməliyyatlar aparır. Məsələn, özəl şirkətlərin hərbi silahlı qüvvələrinə istifadə edir, o qüvvələrin Rusiyada bağlılığını inkar edir, fərqli siyasi diplomatik girişlər edir. Və amma bir halda ki, bütün bu addımlar, ordunun geolokasiyası, onun yerləşməsi, silahların yerləşməsi, tankların, təyyarələrin, vertolyotların, zirhli texnikanın, toplanın yerləşməsi, bütün bunların hamısını xarici dövlət izləyəndən sonra artıq burada manevr edə bilmir. Yəni, əgər 80 min nəfərlik bir ordu Ukrayna sərhəddindən yığılıb, yüzlərlə tank, təyyarə, top, diğer artillery vasitələri, mina atıcı qurğular, piyadan zirhli maşınları, döyüş maşınları bunlar yığılıbsa və orada bir hərbi əməliyyat başlayacaqsa, bunu artıq Rusiya inkar edə bilməz və bütün dünya bunu görür, izləyirdi. Düşünürəm ki, bunun da rol olub. Yəni, burada həm Amerika Birləşmiş Ştatları atdığı addımlara cavab, onların atdığı addımlara adekvat bir cavab vermək gərəksiz olunur. Həm də eyni vaxtda Rusiya bundan sonraki əməliyyatların mümkün qədər daha az görünməsini istəyir. Görünməməsi mümkün deyil, çünki global peçlər var, digər müşahidə vasitələri var. Amma Rusiya daha az görünməsini istəyir. Əlbəttə, bu da bu səbəblər içərisindədir. Amma Rusiya özü bu müqavilədən çıxanda da həm dövlət duması, həm də ölkə rəhbəri Vladimir Putin bunu açıq şəkildə Amerika Birləşmiş Ştatlarının öhdəliklərini yeni yetirməməsi ilə əlaqələndirmişdir. Və belə anlaşılır ki, Rusiyanın həm dövlət rəhbərinin, həm dövlət dumasının Amerika Birləşmiş Ştatlarının
bu silahların yayılmasıyla bağlı və digər məsələlərlə bağlı narazılığı var. Və bunu açıq şəkildə narazılıq edirlər. Bu da əsasən nədən qaynaqlanır? Çünki Amerika Birləşmiş Ştatlarının maliyyə imkanları, texnoloji imkanları daha çoxdur. Və Rusiya deyir ki, əgər siz bizə deyirsiniz ki, biz yeni silah yaratmayaq və ya bunu yaymayaq, amma özünüz bunu istehsal edirsiniz. Çünki pulunuz çoxdur, maliyyə vəsaitiniz çoxdur, texnoloji imkanınız çoxdur və bizə deyirsiniz bunu eləməyin. O zaman biz də bu müqavilədən çıxırıq, biz də bildiyimiz kimi eləyəcəyik. Əslində, bütün məsələ qısa olaraq bundan ibarətdir. Aydındır. Təşəkkür edirəm sizə, Turab bəy. Minnətdaram efirimizə bağlandığınız üçün.